4 yıl bundan evvel bu stadyonda bazıları Qarabağ Ermənistandı ve nöqtə demiştiler. Biz onlara sübut ettik ki Qarabağ Azerbaycandır. 3 yıl bundan evvel 2. Qarabağ müharibəsi nəticəsində işgal edilmiş torpaqların büyük hissəsi işgalçılardan azad edildi. Qarabağın tacı olan Şuşa şəhərində Azərbaycan bayrağı kaldırıldı. 3 ay bundan evvel sentyabrın 19-u 20-sində Xankəndi, Xocalı, Əsgəran, Xocavənd, Ağdərə rayonları da işgalçılardan azad edildi. Oktyabr 15-ində bütün bu şəhərlərdə mən Azərbaycan bayrağını ucaltdım. Noyabrın 8-ində Xankəndinin mərkəzi meydanında zəfər paradı keçirildi. Bugün isə bu gözəl idman bayramını biz birlikdə qeyd edirik. Bundan sonra bu torpaqlarda Azərbaycan bayrağı əbədi dalğalanacaq. Biz Azərbaycanlılar burada əbədi yaşayacağıq. Yaşasın Qarabağ! Yaşasın şanlı ordumuz! Qarabağ Azərbaycandır!